Kızıl Ulduz Medalı. 6 fevral 1998. ildən Azərbaycanın milli qəhrəmanının xüsusi fərqlənmə nişanıdır. 7 iyul 1992. ildə təsis edilmiş Ay Ulduz Medalını əvəz etmişdi. Azərbaycanın milli qəhrəmanı adı Respublikanın ən yüksək fərqlənmə dərəcəsidir. Azərbaycan Respublikasının müstəqilliyi və tərəqqisi naminə xalq qarşısında müstəsna xidmətlərə və rəşadətə görə verilir. Vətən Müharibəsi Qəhrəmanı Medalı. 20 noyabr 2020-ci il tarixdə təsis edilmişdi. Vətən Müharibəsi Qəhrəmanı adı verilmiş şəxslər təltif olunur. Vətən Müharibəsi Qəhrəmanı adı Azərbaycan Respublikasının işğal olunmuş ərazilərinin azad olunması zamanı düşmənin əlverişli ərazilərdə yerləşməsinə, inadlı müqavimətinə baxmayaraq, düşmən qüvvələrinin tam məğlub edilməsi üzrə qarşıya qoyulmuş döyüş tapşırıqlarına və Azərbaycan Respublikasının dövlət sərhədinin bərpa edilməsi üzrə döyüş əməliyyatlarına yüksək peşəkarlıqla rəhbərlik edilməsinə, həmçinin döyüş əməliyyatlarında göstərdiyi şəxsi qəhrəmanlığa görə verilir. Vətən uğrunda medalı. 10 noyabr 1992-ci il tarixdə təsis edilmişdi. Medal Azərbaycan Respublikası ərazi bütövlüyünün təmin edilməsində iştirak edilməsinə görə, dövlətin milli təhlükəsizliyinin təmin edilməsində fəaliyyətə görə, dövlət quruluşunun müdafiəsində iştiraka görə verilir. İgidliyə görə medalı. 10 noyabr 1992-ci il tarixdə təsis edilmişdi. Medal müharibədə döyüş zamanı göstərdiyi igidliyə görə, döyüş əməliyyatlarına uğurlu rəhbərlik etdiyinə və şəxsi mərdlik göstərdiyinə görə, həyatı təhlükə altında hərbi borcu yerinə yetirərkən igidlik göstərdiyinə görə, xüsusi tapşırığı yerinə yetirərkən cəsarət göstərdiyinə görə, həyatı təhlükə qorxusu altında olduğu halda insan həyatı xilas etdiyinə görə verilir. Hərbi xidmətdə fərqlənməyə görə medalı. 17 may 2002-ci il tarixdə təsis edilmişdi. Medal ilə döyüş hazırlığındakı əla göstəricilərə görə, təlimlərdə döyüş xidməti və döyüş növbəsində xüsusi fərqlənməyə görə, şücaət, fədakarlıq və hərbi xidmət keçdiyi dövrdə göstərdiyi digər xidmətlərə görə, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçuları təltif edilirlər. Hərbi xidmətdə fərqlənməyə görə medalının 3 dərəcəsi vardır. 1-ci dərəcəli medal ən ali dərəcəlidir. Hərbi xidmətlərə görə medalı. 10 noyabr 1992-ci il tarixdə təsis edilmişdi. Medal öz xidmət vəzifələrini və hərbi hissənin qarşısında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqləndiklərinə görə, dövlət sərhədlərinin qorunmasında xidmətlərinə görə Azərbaycan Respublikasının hərbi qulluqçularına verilir. Hərbi əməkdaşlıq sahəsində xidmətlərə görə medalı. 17 may 2002-ci il tarixdə təsis edilmişdi. Medal ilə Azərbaycan Respublikası ilə hərbi əməkdaşlığı möhkəmləndirilməsində göstərdikləri xidmətlərə görə Azərbaycan Respublikasının və xarici ölkələrin hərbi qulluqçuları və digər şəxslər təltif edilirlər. Azərbaycan Respublikası Silahlı Qüvvələri Veteranı Medalı. 17 may 2002-ci il tarixdə təsis edilmişdi. Medal ilə Azərbaycan Respublikasının silahlı qüvvələrində və qanunvericilikdə nəzərdə tutulmuş digər silahlı birləşmələrin sıralarında, Sri Silahlı Qüvvələri və digər silahlı birləşmələrində xidmət müddəti də nəzərə alınmaqla 25 təqvim ili və daha çox qüsursuz xidmət etmiş hərbi qulluqçular təltif edilirlər. Qüsursuz xidmətə görə medalı. 17 may 2002-ci il tarixdə təsis edilmişdi. Medal ilə Azərbaycan Silahlı Qüvvələrində qüsursuz həqiqi hərbi xidmət keçən, hər il iyun ayının 26-sına qədər 10, 15 və 20 təqvim ili tamam olmuş hərbi qulluqçular təltif edilirlər. Medalın 3 dərəcəsi var. 1-ci dərəcəli medal Silahlı Qüvvələrdə 20 təqvim ili xidmətə görə, 2-ci dərəcəli medal Silahlı Qüvvələrdə 15 təqvim ili xidmətə görə, 3-cü dərəcəli medal Silahlı Qüvvələrdə 10 təqvim ili xidmətə görə verilir. 1-ci dərəcəli medal ən ali dərəcədir. Azərbaycan ordusunun 100 illik yubiley medalı. 30 iyun 2017-ci il tarixdə təsis edilmişdi. Yubiley medalı ilə 2018-ci il iyunun 26-sına dək Azərbaycan ordusunda həqiqi hərbi xidmət keçən və döyüş hazırlığında uğurlar qazanmış, habelə Azərbaycan ordusundan ehtiyata və ya istefaya buraxılmış, Azərbaycan ordusunun qurulmasında və möhkəmləndirilməsində fəal iştirak edən zabit, gizir, miçman və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları təltif edilirlər. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 95 illiyi yubiley medalı. 16 oktyabr 2012-ci il tarixdə təsis edilmişdi. Yubiley medalı ilə 2013-cü il iyunun 26-sına dək Azərbaycan Respublikası Silahlı Qüvvələrində həqiqi hərbi xidmət keçən və döyüş hazırlığında uğurlar qazanmış sabitlər, gizirlər, miçmanlar və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları, habelə Azərbaycan Respublikası Silahlı Qüvvələrindən ehtiyata və ya istefaya buraxılmış, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin qurulmasında və möhkəmləndirilməsində fəal iştirak edən zabitlər təltif edilirlər. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 90 illiyi yubiley medalı. 16 may 2008-ci il tarixdə təsis edilmişdi.
Yubiley medalı ilə 2008-ci il iyunun 26-sına dək Azərbaycan Respublikasının Silahlı Qüvvələrində həqiqi hərbi xidmət keçən və döyüş hazırlığında uğurlar qazanmış sabitlər, gizirlər, miçmanlar və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları, habelə Azərbaycan Respublikasının Silahlı Qüvvələrindən ehtiyata yaxud istefaya buraxılmış, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin qurulmasında və möhkəmləndirilməsində fəal iştirak edən zabitlər təltif edilirlər. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 10 illiyi yubiley medalı 17 may 2002-ci il tarixdə təsis edilmişdi. Yubiley medalı ilə 2002-ci il iyun ayının 26-sına qədər Azərbaycan Respublikası Silahlı Qüvvələrində həqiqi hərbi xidmət keçən və döyüş hazırlığında uğurlar qazanmış zabit, gizir və miçmanlar, habelə silahlı qüvvələrdən ehtiyata yaxud istefaya buraxılmış Azərbaycan Respublikası Silahlı Qüvvələrinin qurulmasında və onun möhkəmlənməsində fəal iştirak edən zabitlər təltif ediliblər. Şücaətə görə medalı 14 oktyabr 2016-cı il tarixdə təsis edilmişdi. Medal ilə vətənin müdafiəsində hərbi borcunu yerinə yetirərkən fədakarlıq və şücaət göstərən hərbi qulluqçular və vəzifə borcunu yerinə yetirən digər şəxslər təltif edilirlər. Vətən müharibəsi iştirakçısı medalı 26 noyabr 2020-ci il tarixdə təsis edilmişdi. Medal ilə Azərbaycan Respublikasının işğal edilmiş ərazilərinin azad olunması uğrunda vətən müharibəsində iştirak etmiş, aparılan döyüş əməliyyatlarının uğurla nəticələnməsinə töhfə vermiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçuları və mülki işçiləri, habelə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın qurumun ön cəbhədə fədakarlıq göstərmiş əməkdaşları və mülki işçiləri təltif edilir. Vətən müharibəsində arxa cəbhədə xidmətlərə görə medalı 26 noyabr 2020-ci il tarixdə təsis edilmişdi. Medal ilə Azərbaycan Respublikasının işğal edilmiş ərazilərinin azad olunması və dövlət sərhədlərinin mühafizəsi zamanı arxa cəbhədə döyüş təminatı tapşırıqlarının yerinə yetirilməsində fərqlənmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçuları və mülki işçiləri, habelə fədakar əməyinə görə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın qurumun əməkdaşları təltif edilir. 26 noyabr 2020-ci il tarixdə Vətən müharibəsində qələbə münasibəti ilə Azərbaycan Respublikasının yaşayış məntəqələrinin işğaldan azad edilməsi uğrunda aparılmış döyüş əməliyyatlarında iştirak etmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının təltif edilməsi üçün medallar təsis edilmişdi. Laçının azad olunmasına görə medalı, Ağdamın azad olunmasına görə medalı, Kəlbəcərin azad olunmasına görə medalı, Şuşanın azad olunmasına görə medalı, Qubadlının azad olunmasına görə medalı, Zəngilanın azad olunmasına görə medalı, Füzulinin azad olunmasına görə medalı, Ocavəndin azad olunmasına görə medalı, Cəbrayılın azad olunmasına görə medalı, Suqovuşanın azad olunmasına görə medalı, Döyüşdə fərqlənməyə görə medalı 20 noyabr 2020-ci il tarixdə təsis edilmişdi. Medal ilə döyüş şəraitində tapşırıqların icrası zamanı və həyat riski ilə əlaqəli xüsusi əməliyyatlar zamanı göstərilən fərqlilik, cəsarət və fədakarlıq, habelə döyüş tapşırıqlarının uğurla yerinə yetirilməsinə kömək edən bacarıqlı, təşəbbüskar və qətiyyətli hərəkətlər nümayiş etmiş, eləcə də döyüş tapşırıqlarının uğurla yerinə yetirilməsi zamanı tabiçilikdə olan bölməyə peşəkarlıqla rəhbərlik etmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçuları təltif edilir. Cəsur döyüşçü medalı 26 noyabr 2020-ci il tarixdə təsis edilmişdi. Medal ilə Azərbaycan Respublikasının işğal edilmiş ərazilərinin azad olunması zamanı müstəqil və ya digər qoşun növləri ilə birlikdə strateji və ya xüsusi əhəmiyyətli ərazilərin tutulması üzrə döyüş tapşırıqlarını uğurla yerinə yetirmiş, havada və yerdə düşmənin əsas qruplaşmalarını və texnikasını məhv etməklə qoşunlarımızın döyüş qabiliyyətinin qorunub saxlanılmasında fərqlənmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçuları təltif edilir.